Daş, arazın o sənin dərdi sənin üçün azıq eləyir. Hələ bu tərəfə də... Arazın o tayı da, bu tayı da mənim doğma elobamdır. Elin də o başı bu başı olmaz, bunu sırğı elə, as qulağından. Bəşə... Qul bəşilərində yığışdı, rədd ol. Bəs şahənşahın fərmayişi necə olsun? Onun qoyun sürüləri bəs pardot... Şahənşah buyurub ki, cəmaat köçsün burdan. Bəli. Mən də buyururam ki, bu cəmaat qalsın burda. Bəli, bəli. Bəs sən nə deyirsən, hə? Eşidmədim, bəs sən nə deyirsən? Qalsın daşda, qalsın. Aysa, içir, içir. Bəli, geç, geç.